Kan altında şahsının aşık olan oğlanı bilseydim kimdi? Tapıp getirerdim. Belki bir çareni bu eziyetten kurtarardım. Şahsenemi çağıracağım. Gelsin kulak assın. Söyler garip yavru şahsana.
Şahvelere diyersiz bir kadar sabretsin. Görey başımıza ne gelir. Herhalde arkayın olsun. Kız onundur. O doğru sözdür. Geder. Huda hafiz. Huda hafiz. Huda hafiz. Gözlemek lazımdır. Belki kıza Şahvelet'ten de başka devletli bir nefer elçi düştü. Thank you.
haralısız bacı? Tebrizliyik kardeş. Oğlunuzun adı ve sənəti nədir? Adı Rəsuldur. Sənəti isə aşıqlıqdır. Mən gözləyirdim kıza şahvələtdən artıq elçi düşsün. Halbuki aşıq da mənim kızıma müştəri çıxdı. Bacı, bilirsiniz nə var? Bizlərdə qayda belədir ki, evlənmək istəyən bir kəsin 40 kisə qızılı olmasa, ona qız vermərik. Ümidvaram, bir kəsin ki sənəti aşıqlıq olsun, onda 40 kisə qızıl olmaz. Qoy belə deyim ki, rədd olub getsinlər.
Hacı, sana ne olur? Atası Şah Sənəmi aşıq qəribə verməyib, Şah Vələdə verdi. Yazıq qız, əhvalatı bilsə, özünü tələf edəcəkdir. Buy, bu kimdir? Şah Sənəm! Ay Şah Sənəm! Gözəlim Şah Sənəm, gəl halallaşaq, mən gedər oldum. Nə üçün, məgər atam məni sənə vermək istəmədi? Bəli, 40 kisə qızıl istəməkdə fikir verməməkdir. İndi gözəlim, məni bir ildən 7 ilə qədər gözlə. Gəldim, gəldim. Gəlmədim, onda bil ki, sağ deyiləm. Düştüm feraz.
Mənə pul verib göndərdi ki, gedim qəribi tapım, öldürüm. Ancaq mən də gəzdim, dolandım, qərib əlimə keçmədi ki, keçmədi. Kim bilir, onun başını harda batırdılar. Mən də heç əli boş gəlməmiş, amma Şahbələtin yanında doğruçu olmaq üçün yolda gördüm ki, bir ulağı bağlayıblar ağaca. El attım kulağına. Uzun kulağım kulağını iki böldü. Tez köynəyimi çıxardım, qanına bulandırdım ki, pullar elimden çıxmasın. Ve Şahbələt yakin eləsin ki, qərib ölmüşdür. Biz hanı Şahbələt? Gül oğlan, qəribi öldürdün mü? Necə? Mənim əlimdən qərib qurtarar? Buyur, bu da onun qanlı köynəyi. Halal olsun aldığım pullar. Yaxşı, bu köynəyi şahsənəmə necə verək, doğrudan da bilsin ki, qərib ölmüşdür. Əvvəlcə de görüm, qız bu saat hardadır? Öz evlərindədir. Yoxsa qəribin anası? Yox, kız burada yoxdur. Mən əhval tutmuşam. Kız indi buraya gələcək. Gedək biz gizlənək, sonra aparıb verərsən. Gedək. Müzik
gelmişsin. Sağ ol. Garibde nefal vardır mı? Yoktur. Belki sende var. Gün be gün, saat be saat haber gözlerim. Ama hiçbir haber yoktur. Odur ki sizleri görende teselli tapıram. Doğrusu anacan, garibin iyini sizden alıram. Vallahi, öyle biz de senin kimi. Her seni görende öyle bilirim ki garibimi görürüm. Şahsene, kızım, sen Allah tez gel. Bacılar, şahsene mi arzulusun? Mənəm, ay qardır, yoxsa qəribdən bir xəbər var? İş burasındadır ki, qərib bizimlə gəlirdi. Qərib? Qərib. Birdən yolda quldurlar töküldü üstümüzə. Bəs qərib? Mən yoldaşlarımla qaçdıq. Bəs qərib nə oldu? Ancaq o zalimler! Ve sonra? Bir çare garibi tike tike doğradılar! Bu da onun kanlı köydeyi!
Thank you.
nankar olma. Çünkü aşık olanlar həmişe nakam olurlar bala. Məni də özünlə apar. Yoxsa ayrılığa dözə bilmərəm. Mən necə razı olum ki, gözümün ağı qarası təkcə oğlum qurbətə gitsin. Rəsul, oğlum, tərki vətən edib qurbətə getmə. Məyər Təbrizdə gözəllər azdır. Sən səbr elə, mən sən evləndirim. Oh,
Sən bura xoş gəlib, səfa gətirmisən. Buyurun qəhvəyə mənə qonaq olun. Çox sağ ol, əmican. Yanımda zənə xeylat var. Eybi yoxdur. Zənənlər üçün də ayrıca mənzilimiz vardır. Buyur, əyləş. Ay, aşıq Vəli, elə bilirdin yer üzündə səndən başqa aşıq yoxdur? Akişi, bu cür aşıqların gündə yüzünü mən kürə susuz aparıb susuz gətirərəm. Haramısan, qardaş oğlu? Təbrizliyəm, əmican. Hə, məlum oldu. Ey aşıq, biz Təbrizin adını eşitmişik.
ancaq özünü görməmişik. Yaxşı olar ki, onu bizim üçün Təbrizi bir balaca mət eləyəsən. Akişi, o mətiz adı nə bilir? Yenə mən Aşıq Vəliyə desəniz, o başqa məsələ. Baş üstə. İndiki belə oldu. Ay qız, gəl gedək. Ay Aşıq, bir sən mənə də görüm, sən buralara Təbrizdən niyə gəlmisən? Əgər aşıqlıq qəsdi ilə gəlmisənsə, o zaman qal mənim qəhvəmdə. Nə qədər xahişindir, mən sənə pul verərəm. Əmircan, Allahdan gizdin deyil, bəndədən nə gizdin? Doğrusu, mən bura aşıqlıq qəsdi ilə gəlməmişəm. Məni tərkibətən edib bura gətirən Xacənin qızı Şahsənəmin eşqidir. Hər gəh onu tanıyırsansə, Allah eşqinə mənə nişan ver. Şahsənəm? Xacə? Və? Yox, aşıq, tanıya bilmədim. Bəlkə sən onu qapı-qapı axtarıb tapasan. Başqa əlac yoxdur. Bahar fəslində ağaclar gülür, Tiflis şəhri bəs sənin gülüm hanı, bülbül axtarar saya tapayar öz gülün, Tiflis şəhri. Tiflis şəhrin, bəs sənin gülün hanı? Ceyranlı
Ah, yine bu cismin aha. Bilmirik ne için şadlıq elədiyimiz halda birdən əhvalı dəyişildi. Kızım, de görüm sənə nə oldu ki belə pərişansın?